Hörmətli adaptiv izləyiciləri, hörmətli müəllimlər və tələbələr, hər birinizi salamlayıram. Yeni tədris ilində hər birinizə uğurlar arzulayıram. İlk öncə özümü təqdim edim. Mən Heyvandarlıq Məhsulları İstehsal Texnologiyası Kafedrasının assistenti Əmiri Günel. Bugün mən sizə Heyvandarlıq Məhsullarının İstehsal Texnologiyası fənnindən mövzumuz ət məhsullarının İstehsal Texnologiyası mövzusunda mühazirə söyləyəcəm. Mühazirəmizə keçmədən öncə planımıza nəzər salaq. Planımız ətin kimyəvi xassələri, ətli istiqamətli qaramal cinsləri, ət məhsuldarlığına təsir edən amillər, ət və ət məhsullarının texnologiyasıdır. Ekranda gördüyümüz ədəbiyyat siyasından və digər internet resurslardan istifadə edərək daha dərin məlumatlar əldə edə bilərsiniz. Keçək mövzumuza. Bilirik ki, ət və ət məhsulları insanın qidasında xüsusi yer tutur. Qidanın enerjiliyi, onun bioloji dəyəri birinci növbədə onun tərkibində olan heyvan mənşəli məhsulların xüsusilə də ət və ət məhsullarının miqdarından asılıdır. Ümumiyyətlə, ət məhsulları üçün əsas xam mal kimi biz götürürük qaramal, qoyun, donuz və ev quşlarını götürürük. Qidada ət və ət məhsulları xüsusi çəkisi çoxluq təşkil edirsə, onun bioloji dəyəri yüksəkdir. Və çünki ətin tərkibində insan orqanizminin normal böyüməsi, inkişafı, normal həyat fəaliyyəti üçün lazım olan bütün belə deyək, qidalı maddələrindən zəngindir. Yağlardır, zülallardır, vitaminlərdir, mineral maddələrdir və s. Deməli, buna görə də əhalini kifayət qədər ət məhsullarla təmin etmək lazımdır. Bilirik ki, bugün dünyamızda kifayət qədər əhali sayının artması ərzaq çatışmamazlığına, qida çatışmamazlığına gətirib çıxarır. Məhz buna görə də bunun qarşısını almaqdan ötürü kənd təsərrüfatı sahələri istər bitkiçilik, istər heyvandarlıq və heyvandarlığın müəyyən sahələri var ki, biz onlara inkişaf etdirməliyik ki, sırf bu ərzaq çatışmamazlığının qarşısı alınsın. Ümumiyyətlə deyirik ki, ət məhsulunun qidalıq dəyəri. Nəinki ət məhsulu, istənilən bir məhsulun qidalıq dəyəri onun kimyəvi tərkibindən asılıdır. Yəni, kimyəvi tərkibindəki maddələr onun qidalıq dəyərini ya azaldır, ya çoxaldır. Ona keçməmişdən öncə gəlin bir statistikamıza nəzər salaq. Dedik ki, dünya ölkələri üzrə də, ancaq mən ekranda verdiyim Azərbaycan üzrə statistikadır. Ət məhsuldarlığı son 10 il ərzində istər mal əti, istər qoyun əti, istər quş ətində artım biz görürük. Donuz ətində isə əksinə azalmadı. Bu, Azərbaycanda belədir, ancaq dünya ölkələrində tamamilə fərqlidir. Çünki MDB ölkələridir, xarici ölkələrin əksəriyyətində necə ki, bizdən mal əti ümumi ət istehsalının əsasını təşkil edir. Məsələn, digər ölkələrdə də donuz əti. Sadəcə bizdə müəyyən səbəblərdən, dini baxımdan tələbat olmadığı üçün donuz əti istehsalı aşağıdır. İstər, dedik ki, ət istehsalı, istərsə də heyvanların baş sayına görə son illərdə, yəni çox ciddi baş sayında artım olmasa da, ancaq kifayət qədər artım biz görə bilirik. Keçək ətin kimyəvi tərkibinə. Ətin kimyəvi tərkibi dedikdə biz dedik ki, əsasən onun tərkibində maddələrə nəzər salmalıyıq. Ət dedikdə əzələ toxumasıdır, ona bağlı olan sümüklərdir, qığırdaqdır, bağlardır, limfa vəzilərdir, sinir, yağ və birləşdirici toxumadır. Ancaq ətin əsas qida maddəsi kimi biz götürürük zülal və yağları. Bu maddələr ən çox əzələlərdə və piy toxumasında toplanmışdır. Ətin tərkibinə daxil olan digər qidalı maddələrin qidalıq dəyəri isə nisbətən aşağıdır. Ətin kimyəvi tərkibini biz öyrənəndə əsasən əzələ toxumasının və piy toxumasının kimyəvi tərkibinə nəzər salacaq. Gəlin birinci ilk öncə deyək ki, ətin tərkibinə nəzər saldıqda adətən deyirik ki, insan üçün, insan orqanizmi üçün plastik materialdır, enerji mənbəyi rolu oynayır. Burada sudur, mineral maddələrdir, vitaminlərdir, fermentlərdir, yağdır, zuladır və s. Bundan əlavə, ətdə qidalılıq dəyəri asılıdır onun, belə deyək də, hissələrinin nisbətindən. Əgər ətdə
əzələ və piy toxuması çoxluq təşkil edib, sümük qığırda azlıq təşkil edirsə, bu zaman ətin qidalıq dəyəri yüksək sayılır. Yox, əksinə olduqda isə ətin qidalıq dəyəri aşağı sayılır. Əgər ətin tərkibində zülal 17%, yağ 20%, su 62% və kül 1% olduqda biz bunu yüksək keyfiyyətli götürürük. Ümumiyyətlə, ətin kimyəvi tərkibi asılıdır bir neçə amillərdən, yaşdır, növdür, cinsdir, köhlük dərəcəsidir və s. Misal göstərə bilərik bunlara, heyvanlar yaşlandıqca onlarda ətdə suyun miqdarı, zülalın miqdarı azalır, yağın miqdarı isə əksinə çoxalır. Və yaxud da ki, belə bir misal çəkək, cavan heyvanların ətinin rəngi açıq rəngdə olur, yaşlandıqca tünkləşir, bu isə ətin tərkibində olan miyoqlobinin miqdarından asılıdır. Məsələn, cavan heyvanlarda miyoqlobinin miqdarı 0,1%-dir, yaşlı heyvanlarda 0,4-1%-dir, ancaq lap qoca heyvanlarda 1,6-2% təşkil edir. 2% təşkil. Bundan əlavə heyvanlarda, məsələn, götürə bilərik biz yaşlı heyvanların əti, məsəl üçün, cavanlara baxanda ətrində, dadında fərqlər olur. Cavan heyvanların əti daha dadlı, belə deyək, daha zərifdir. Bu da onların tərkibində olan ekstraktiv maddələrlə bağlıdır. Daha sonra qeyd edək ki, müəyyən amilləri saydıq ki, ətin kimyəvi təsiri onlardan asılıdır. Onlardan başqa heyvan kəsimə getməzdən öncə onun saxlanma şəraitindən, kəsim zamanı və kəsimdən sonra ətin necə saxlanma müddətindən, şəraitindən, bunlardan asılı olaraq ətin kimyəvi tərkibi dəyişir. Dedik ki, ətin kimyəvi tərkibini öyrənmək üçün birinci əsasən nəzər salırıq əzələ toxumasının kimyəvi tərkibinə. Əzələ toxumasının kimyəvi tərkibinə nəzər saldıqda qidalıq dəyəri çox yüksəkdir və burada əsasən zülallardan danışacaq. Zülallar ümumiyyətlə heyvan orqanizminin, məsəl üçün, cəmdəyin müxtəlif nahiyələrində kimyəvi tərkib eyni olmur. Ona görə də bunlarda zülalın tərkibi 19-21% arasında dəyişir və belə deyə, əzələlərdə olan zülallar adətən tam dəyərli zülallardır. Tam dəyərli zülallar nə deməkdir? Tam dəyərli zülallar, belə deyək, tərkibində bütün əvəz olunmaz amin turşuları vardır. Məsələn, əvəz olunmaz amin turşuları hansılardır? Leysindir, izoleysindir, metiyanindir, triptofandır və s. Yəni, bunların hamısı olduqda bu tam dəyərli sayılır. Əgər, məsəl üçün, qidada adi bir əvəz olunmaz amin turşusu yoxdursa, heyvan orqanizminin inkişafı dayanır, maddələr mübadiləsi pozulur, hətta heyvanın, belə deyə, məhvinə gətirib çıxarır. Və zülalın tərkibində bir əvəz olunmaz amin turşusu yoxdursa, biz onu tam dəyərli hesab etmirik. Daha sonra qeyd edək ki, əzələnin zülal tərkibinin əsasını miofibrilyar zülallar təşkil edirlər. Miofibrilyar zülallara biz misal göstərə bilərik. Miyazini, aktini, tropomiyazini. Miyazin bu zülalların əsasını təşkil edir. Tam dəyərli zülallardır. Bütün amin turşuları tərkibində cəmlənmişdir və miyazin əsasən onun funksiyası ATF-ə təsir edərək əzələdə olan ATF-i parçalayır. Bilirik ki, ekranda da görürsünüz ATF-in parçalanmasını. ATF parçalanır ADF-ə və fosfat turşusuna və bu zaman enerji ayrılır və həmin enerji nəyə sərf olunur? Əzələlərin yığılmasına. Yəni, ən çox da bu prosesi tənzimləyir aktin-miozin zülalı birlikdə. Yəni, bu iki zülal birlikdə sırf əzələ toxumasının əmələ gəlməsini və əzələlərin yığılıb açılmasını tənzimləyirlər. Və aktin-miozin zülalı 3-də 2 hissəsi miozin, 3-də 1 hissəsi isə aktin zülalı təşkil edir. Daha sonra dedik ki, miofibrilyar zülalın digər tərkibində olan tropomiyazindir. Tropomiyazin tam dəyərli sayılmır, çünki onun tərkibində triptofan amin turşusu yoxdur, çatışmır. Ona görə də tam dəyərli sayılmır. Bundan əlavə qeyd edeyim ki, miyagen zülalı vardır. Miyagen globinlərə aiddir. Biz buna miyoqlobin də deyə bilərik. Miyoqlobin globin zülalından və iki valentli dəmirdən ibarətdir. İki valentli dəmirdən ibarətdir. Və miyoqlobinin əzəliyə rəng verən
miyoglobindir. Daha sonra digər, məsəl üçün, dedik ki, miyoglobində əsasən rəngi, əzələnin rəngi, onun intensivliyidir. Daha sonra misal göstərə bilərik burada əzələ toxumasının tərkibindəki yağları. Yağlar, bunlarda yağlar və yağa bənzər maddələr demək olar ki, sabit qalır. Və yağa bənzər maddələrdən də ən çox bunlarda fosfolipidlərdir, steridlərdir. Əzələ toxumasının ekstraktiv maddələri vardır ki, bu ekstraktiv maddələr nə deməkdir? Əzələlərdən su vasitəsilə ayrıla bilən maddələrə ekstraktiv maddələr deyilir. Ekstraktiv maddələr az miqdardadır, ancaq bunlar ətə dad və qoxu verirlər. Bir var azotlu ekstraktiv maddələr, bir də var ki, azotsuz ekstraktiv maddələr. Əzələlərdə azotlu ekstraktiv maddələrə biz misal göstərə bilərik. Biz misal göstərə bilərik ATF-i, ADF-i, ekrana nəzər salsaq biz bunları görəcəyik və s. Sonra burada var kreatindir. Kreatin ümumiyyətlə əzəliyə dad və qoxu verir. Daha sonra azotsuz ekstraktiv maddələrə biz misal göstərə bilərik glikogeni. Glikogen əsasən qaraciyərdə və əzələlərdə toplanır. Qaraciyərdə toplanır 5%, əzələlərdə toplanırsa 1%. Daha sonra vitaminlərdir. Vitaminlər əzələ toxumasında çox zəngin deyirlər. Ancaq belə deyək də, müəyyən vitaminlər var ki, məsəl üçün 72-80% bunlarda ən çox bir kompleks vitaminidir, PP vitaminidir, daha sonra pantoten turşusudur. Bunlar çoxluq təşkil edirlər. 50-dən çox bunlarda fermin mövcuddur. Daha sonra bunların qeyri-üzvi birləşmələrinə nəzər salsaq görərik ki, bunlarda, məsəl üçün, göstərə bilərik suyu, əzələ toxumasının tərkibində 72-80% su mövcuddur və bunlarda makro-mikro elementlər mövcuddur. Və bu makro-mikro elementlər, yəni mineral maddələr, sümük toxumasının əmələ gəlməsində, möhkəmlənməsində, turşu qələbi münasibətinin nizamlanmasında və s. bunların hamısına kömək edir. Biri də var, dedik ki, əzələ toxumasıyla yanaşı, yağ toxuması, ikisinin tərkibini biz dərindən öyrənməliyik. Məsələn, yağ toxumasının tərkibinə nəzər saldıqda, yağ toxuması adətən əsas kimyəvi komponenti trigliserid tərkibli yağ turşularıdır. Bundan əlavə düzdür, onun tərkibində başqa maddələr də mövcuddur, amma əsasını təşkil edir trigliserid tərkibli yağ turşuları. Və burada əsasən, ətdən başqa bir də sub məhsullar var. Sub məhsullar nələrdir? Sub məhsullar emaldan sonra cəmdəkdən əlavə heyvan orqanizminin daxili orqanlarıdır, onun əlavə ət hissələridir. Bunlar sub məhsullar adlanırlar. İndi biz sub məhsullara nəzər salacaq. Sub məhsulların kimyəvi tərkibi ətə yaxındır. Ancaq əlbəttə ki, burada fərqliliklər də var. Nədir bu fərqliliklər? Sub məhsullarda, bəzi sub məhsullarda, bir də görürsünüz ki, tərkibində tam dəyərli zuallar yoxdur. Ancaq, məsəl üçün, tam dəyərli zuallar olanlar var, ürəkdir, böyrəkdir, qaraciyərdir, dildir. Bunlar da tam dəyərli zuallardan ibarətdir. Kimyəvi tərkiblərinə nəzər salsaq, ekranda da görəcəksiniz hər birini. Deməli, məsəl üçün, biz götürürük, dildədir, yelindədir, baş ətindədir, quyruqdadır, pi daha çox olur. Məsələn, mineral maddələrdən götürsək, böyrəkdə, ürəkdə, beyində fosfor çoxluq təşkil edir. Qaraciyərdə isə dəmir çoxdur. Məsəl üçün, qaraciyərdə və böyrəkdə vitaminlər və hormonal maddələr çoxluq təşkil edir. Ona görə də bunlardan təkcə, belə deyək də, qidalı maddə kimi yox, həmçinin də müalicəvi məqsəd üçün istifadə olunur və belə deyim, bunlar delikates məhsul sayılırlar. Keçək, məsəl üçün, biz sub məhsulların bu da vitamin tərkibidir, yəni tərkibində olan vitaminlərdir, düzdür. Ətin qidalıq dəyəri daha yüksəkdir, amma elə sub məhsullar var ki, qidalıq dəyəri sırf ətə bərabərdir. Daha sonra
müxtəlif biz kimyəvi tərkibi ümumi keçirik, ancaq müxtəlif növ heyvanların kimyəvi tərkibi, onların tərkibində olan qida maddələrinin nisbəti, faizi bir-birindən fərqlənir. Ən çox istifadə olunan ət istehsalında bilirik ki, mal ətidir, Azərbaycanda birinci yerdə durur. Mal ətinin tərkibində çoxlu miqdarda A-E vitaminidir, C vitaminidir, vitaminlər çoxluq təşkil edilir, mikroelementlərdir, ən çox makroelementlərdən, məsəl üçün, natriumdur, kaliumdur, mineral duzlardır, çoxluq təşkil edir və biz ətin qidalıq dəyəri nəyinə ölçürük? Ətin qidalıq dəyəri onun tərkibində olan əsas, zülal və yağlardan ölçülür, bir də onun enerjili, yəni verdiyi kaloriyaya baxırıq. Ətin qidalıq dəyəri, zülallar, məsəl üçün, mal ətində zülallar 17 qramdır, yağlar 17,4 qramdır, su 65 qram kalori, 150-180 kilo kaloridir. Keçək qoyun ətinə. Qoyun ətində zülalların miqdarı 16,5 qramdır, yağlar 15,5 qram, kalori isə mal ətindən demək olar ki, haradasa 2 dəfə çoxluq təşkil edir, 260-320 kilo kaloridir. Qoyun ətinin tərkibində çoxlu zülallar mövcuddur, yəni zülallarla zəngindir. Bunlarda kalium, kalsium, magnium, yod, fosfor, dəmir çoxluq təşkil edir. E, B1, B2, B12, PP vitaminləri mövcuddur. Toyuq ətinlə balıq əti isə bunlar dietik məhsullar sayılırlar və məsəl üçün götürək toyuq ətinin tərkibini. Toyuq ətində ən çox B vitamindir, çoxlu zülallardır və glutamin vardır. Toyuq ətinin tərkibinə nəzər salsaq, onun qida dəyəri zülallar çoxdur. 14,7 qram zülaldır, yağlar 15,7 qramdır, kalori isə 190 kilo kaloridir. Ancaq bir şey var, yağlılığı olsa da biz buna deyirik ki, dietik məhsul nəyə görə? Çünki bunların tərkibində yağ olsa da, yağlarda xolesterin olmadığı üçün bunlar dietik məhsul sayılırlar. Balıq əti. Ümumiyyətlə, heyvanın yetişdirilən şəraitdən, mühitdən asılı olaraq o birbaşa onun məhsuluna da təsir edir. Balıq bilirik ki, suda yaşayan heyvanlar olduqları üçün onların ətinin tərkibi də tamamilə fərqlidir və bunların balıq əti ümumiyyətlə çox qidalı, kimyəvi maddələrlə zəngindir. Bunlarda su, yağ, zülal, karbohidrat və hətta belə deyim də 60-a yaxın kimyəvi element tapılmışdır bunların tərkibində. Ən çox bunlarda A, D vitaminlərlə bunlar zəngindirlər və düzdür, digər vitaminlər olsa da o vitaminlər nisbətən azlıq təşkil edirlər. Ümumiyyətlə, keçək biz ikinci planımıza, ətlik istiqamətli cinslərimizə. Bilirik ki, ət məhsulda, əgər yüksək ət məhsuldarlığı əldə etmək istəyiriksə, ətin keyfiyyətinin yüksək olmağını istəyiriksə, biz ətli istiqamətli cinslər yetişdirməliyik. Ətli istiqamətli gəlin ilk öncə qara mal cinslərinə nəzər yetirək. Ümumiyyətlə, ətli istiqamətli cinslər nəyinə xarakterizə olunur? Ətli istiqamətli cinslər tez böyüməsindən, inkişaf etməsi ilə, əzələlərin yaxşı inkişaf etməsi, əzələlərin arasında yağların bərabər paylanmasıdır, yüksək diri çəki, ət çıxarına malik olmasıdır. Daha sonra bunların eksteriyerini nəzər yetirsək, bax hamısında şəkildə də görürsünüz, gövdə hissəsi düzbucaqlı şəkildədir, bunlarda ayaqlar nazik və gödəkdir, başları balacadır, döş hissələri ətli və enli olur. Yəni eksteriyerini baxanda ətli istiqamətli qaramanları xarakterizə etmək mümkündür. Cinslərimiz çoxdur, ancaq biz bugün əsasən nəzər salacağıq, əsas yetişdirilən qaramal cinslərinə. Bunlar Shorthorn-dur, Herefordd-dur, Aberdeen Angus-dur, Holloway və Charolais cinsləridir. Gəlin bir nəzər salaq. Shorthorn cinsi ümumiyyətlə ilk dəfə İngiltərədə yaradılmışdır və bu cinsin ümumiyyətlə tez böyüməsi, yüksək ət keyfiyyətinə malik olması ilə digərlərindən seçilir. Bunların diri çəkisi, inəklərin diri çəkisi 600-700 kq-dır, öküzlərin diri çəkisi isə 900-1100 kq-dır, ət çıxarı bunlarda, yəni 65-72%-dir, yəni yüksəkdir. Daha sonra Hereford cinsi, bu da ətli istiqamətli cinsdir, bu da İngiltərədə yayılmışdır. Bu Shorthorn-dan sonra tez böyüməsinə görə ikinci yerdir.
İnəklərin diri çəkisi 500-700 kq-dır, öküzlərinki isə 800.000 kq. Bunlarda da ət çıxarı 60-70% təşkil edir. Daha sonra Charolais cinsidir. Charolais cinsi Fransanda əsasən yetişdirilib və orada yayılmışdır. Bunlar yüksək çəki artımı ilə seçilirlər və bütün ətli cinslər arasında birinci yerdə durur bunlar. Bunların inəklərinin diri çəkisi 600-800 kq, öküzlərininki isə 800-1200 kq, ət çıxarı isə 60-70% təşkil edir. Aberdeen Angus. Aberdeen Angus İngiltərədə yetişdirilmişdir. O buynuzsuz heyvandır və digər cinslərdən istər eksteriyerinə görə, istər ətinin keyfiyyətinə görə tamamilə fərqlənir. Bunlarda inəklərin diri çəkisi 550-600 kg, öküzlərininki isə 800-900 kg olub, ət çıxarı 65-70% təşkil edir. Holloway cinsidir. Holloway cinsinin özü də belə deyək də Şotlandiyanın dağlıq zonasında yayılmışdır. Bunlarda diri çəki öküzlərinki 700-800, inəklərdə isə 500 kq-dır. Çıxım 62-80%-dir. Qoyunçuluq. Yəni biz əsasən bir neçə qaraman cinsinə nəzər saldıq. İndi keçək qoyunçuluq ümumiyyətlə Azərbaycanda dağlıq və dağətəyi zonalarda yaxşı inkişaf etmişdir. Çünki Azərbaycanın iqlim şəraiti, yem bazası qoyunçuluğun inkişafı üçün çox əlverişlidir. Və Azərbaycan özündə, məsəl üçün, deyək ki, adətən qarışıq cinslərdir. Ancaq qalladır, qarabağdır, balbastır, bu cinslər yetişdirilir. Ətlik qoyun cinsləri ümumiyyətlə dedik ki, bunlar nə ilə fərqlənirlər? Tez böyüməsindən, yaxşı ətlik keyfiyyətə malik olmasından, yüksək ət çıxarına malik olmasından, ətlərinin daha şirəli, dadlı, yumuşaq, zərif olmasından digərlərinə fərqlənir. Və dünyada ən geniş yayılmış cinslər Hampshire, Lincoln'dur, Shropshire'dir, Kudushire'dir, Romney Marsh'dır, bu cinslərdir. Ümumi götürəndə ayrı-ayrılıqda yox. Bunlarda adətən çıxım faizi, ət çıxarı 55-65% arasında dəyişir. Ancaq ümumiyyətlə Azərbaycana gətirilən cinslərdən Charolais cinsidir və son 1-2 ilə gətirən Dordel və Suffolk cinsləri var ki, bu cinslər ətli istiqamətdə, yüksək ət çıxarına malikdir və ətli istiqamətdə yetişdirilir. Kubushev cinsinə nəzər salaq. Kubushev cinsi belə deyək, tez böyüməsinə, yüksək ət çıxarı ilə fərqlənir və istənilən, ümumiyyətlə, qoyunların əksəriyyəti istənilən iqlim şəraitinə tez uyğunlaşan heyvanlardırlar. Bunların qoçlarda diri çəki 100 kg, qoyunlarda isə diri çəki 65-67 kg-a çatır. Ət çıxarı 55%. Ümumiyyətlə, qoyunların hamısında 55-65% arasında ət çıxarı dəyişəcəkdir. Lincoln cinsi. Lincoln cinsi İngiltərədə adətən yaradılmışdır. Ətli istiqaməti, ət məhsuldarlığı yüksəkdir. Bunlarda diri çəki qoçlarınınki 145-160 kg, qoyunlarda 80-90 kg-dır. Amma ət çıxarı digərlərinkindən yüksək 60-70% təşkil edir. Hisar cinsi. Hisar cinsi Edelweiss-dır, Hisar-dır. Bunlar dünyada ən çox diri çəkiyə malik olan ətli istiqamətli cinslərdir. Məsəl üçün, deyirik ki, hissar ən bir qoyundur. Bunların çəkisi 190 kg-a çatır. Əgər biz bunu yaxşı yemləsək, onlardan 60 kg-a yaxın quyruq və belə deyim, daxili pil götürmək mümkündür. Ət çıxarı 58-60%-dir. Amma belə ümumi götürəndə, normal yetişdiriləndə qoçların diri çəkisi 90-100 kg, qoyularınki isə 65-75 kg-dır. Gün çıxarı nisbətən aşağıdır. Romney Marsh cinsidir. Romney Marsh cinsi də həmçinin belə deyim, ətli istiqamətli cinsdir. Bu Lincoln cinsindən bir qədər zəifdir, amma dözümlüdür. Ondan, yəni mühitə qarşı, xəstəliklərə qarşı daha dözümlü cinsidir. Edelweiss Qazaxıstanda yayılmış əsas cinslərdən biridir. Yağlılığına, məsəl üçün quyruq, ən çox da quyruq yağının iriliyinə, yığımına görə Hisardan sonra ikinci yerdə Edelweiss durur. Bayaq da qeyd elədim ki, dünyada bu iki cins ən çox ətli istiqamətdə yetişdirilən cinslərdir. Daha sonra ətli istiqamətli donuz cinslərlə. Düzdür, bizim ölkədə donuzçuluq o qədər də inkişaf etməsə də, ümumiyyətlə, donuzların bioloji xüsusiyyətlərinə nəzər salsaq biz görərik ki, donuzlar tez yetişkən, hüquqiyyə çox tələbatı olmayan, yəni bitki mənşəli, heyvan mənşəli, sənaye tullantıları, hər bir şeylə qidalanır, tez çəki artımı var bunlarda. Bir ildə haradasa 2-3 dəfə bala verirlər, hər dəfə bala verəndə bunlarda demək var ki,
10-12 bala, qabaqca təsərrüfatlarda isə 18-20 bala verir. Və bunlarda ət çıxarıda, qara mala baxanda, qoyuna baxanda yüksəkdir. Daha sonra ətli istiqamətli donuz cinslərindən, donuzlar artan ətli və pil istiqamətli yetişdirirlər. Və donuzlara, əsas donuz cinsləri, belə deyim, Azərbaycanda yaxşılaşdırmaq üçün istifadə olunan cinslər Ukrayna Ağ Səhra və iri ağ donuz cinsidir. Ancaq belə dünyada götürüləndə Bekonluq Eston cinsi var, Ağ Latviya cinsi var. Bunlar daha geniş yayılmışdır ətli istiqamətdə. Qafqazda isə ən geniş yayılan bu Şimali Qafqaz donuz cinsidir. Bunlarda donuzların hər biri 100-120 kilograma çatır və 80-100 kilogram ət verir. Yəni bu bilisi də nə deməkdir? Harbisa 70-80% ət çıxarı deməkdir. Əsasən bizi ətlə təmin edən digər bir sahə quşçuluqdur. Quşçuluq ümumiyyətlə söhbət Azərbaycandan gedir. Həm belə deyim, yumurta, həm quş əti ilə tamamilə təmin edir bizi. Və əsasən Bakıdır, Gəncədir, Naxçıvandır, iri şəhərlərdə quşçuluq kompleksləri salınmışdır. Ətli toyuq cinsləri, gəlin birinci, əsasən ətli istiqamətli quşçuluq deyəndə ətli istiqamətli toyuq cinsləridir, qazlardır, hind quşlarıdır, bunlar yetişdirilir. Ətli istiqamətli toyuq cinsləri sıx və boş tükləri olur, iri kütləli başdır bunlarda. Kiçik pipi olur, boynu, belə deyək də ki, yoğun və çox qısadır, qanadları qısa olur bunlarda və s. digər yəni bu əlamətlərlə xarakterizə olunur. Əsasən belə ümumi götürəndə bu cins toyuqlara, yəni ətli istiqamətlərə Kohlin, Hindi, Brahmandır və Lanshandır. Lanshan və Kohlin Hindlər ümumiyyətlə ümumi götürəndə ən çox istifadə olunan ətli istiqamətli cinslərdir. Ancaq bu günümüzdə hal-hazırda broilerlər daha çox yetişdirilir. Broilerlərin üstün cəhəti ondan ibarətdir ki, 32-35 gün müddət saxladıqdan sonra artıq onlar 2,5-2,8 kilogram kütləri edilir onlardan. Amma fərqli təsərrüfatlarda ən çox istifadə olunan bunların crosslarından Ross 308-dir, Ross 708-dir, Cobb 500 crosslarıdır ki, ən çox bunlar yetişdirilir. Bir də broilerlər ən çox ilk 30 gündə daha çox bunlarda çəki artımı mümkündür. Bir də var, dedik ki, onların crosslarından biri olan Cobb 500. Cobb 500 artıq 32-34 günündə 2,5 kilograma çatır. Ancaq bunların yetişdirilməsi biraz çətindir. Amma belə deyək, bunlarda xəstəliklərə qarşı, şəraitə qarşı çox davamında sağ qalma faizləri bunlarda çox yüksəkdir. Daha sonra keçək Brahma cinsinə. Brahma cinsi həm ətli istiqamətli kimi saxlanılır, həm dekorativ məqsədlə saxlanan toyuq cinsidir. Azərbaycanı da bir neçə ağ səhradı, qara rəngli Brahmalar daha çox yayılmışdır. Bunların kütləsi 3-5 kilogramdır və demək olar ki, xəstəliklərə az tuturlar, stres hallarına davamlıdırlar bu Brahmalar. Və daha sonra ümumiyyətlə biz bütün ətli cinslərə nəzər saldıq və onu qeyd edeyim ki, ətli cinslər ət məhsuldarlığı bunların daha yüksəkdir. Nəinki ət məhsuldarlığı, ətinin keyfiyyəti, ətli cinslərdə məsəl üçün qara mala nəzər salsaq, onun əti doğrandıqda mərmərə bənzər şəkildədir. Yəni ki, kalorili yüksəkdir. Onlar yəni istiqamətli cins deyəndə artıq onlar ixtisaslaşmışlar. Və ət məhsuldarlığı nədir? Ət məhsuldarlığına hansı amillər təsir edir? Ümumiyyətlə, nəinki ət məhsuldarlığı, keçən onlayn dərsimizdə məhsul haqqında danışanda demişdim, istənilən məhsuldarlığa təsir edən müəyyən faktorlar, amillər mövcuddur. Ət məhsuldarlığı nədir? Ət məhsuldarlığı heyvanın diri çəkisinlə ölçülür. Yəni, heyvan təsərrüfatlarda 15-30 gündən bir, belə deyək, onun diri çəkisi ölçülür, yazılır ki, onun ət məhsuldarlığına nəzarət olunsun və ət məhsuldarlığını, belə deyək ki, onun diri çəkisindən ölçülür və kəsim çıxarı, ət çıxarı deyilən bir, belə deyim ki, onu hesablamaq lazımdır. Bu düsturla hesablanır, ət çıxarı hesablanır. Deməli, ət çıxarını hesablayanda C
Cəddənin çəkisini bölülükdürü çəkiyə vururuq yüzə. Kəsim çıxarını hesablayanda cəmdəyin çəkisindən deməli, daxili piyi çıxırıq, bölürük, diri çəkiyək və vururuq yüzə. Bu iki düsturla biz ət çıxarını və kəsim çıxarını təyin edirik. Buna da alaqa qeyd edin ki, ət və kəsim çıxarını biz özəyanda təyin edə bilərik. Məsəl üçün, təsərrüfatda belə deyim, məşğul olan insanlar gözəyarı şəkildə də ət çıxarını, kəsim çıxarını təyin edə bilirlər. İndi biz cədvəlimizə nəzər salaq. Deməli, burada Ət məhsuldarlığına təsir edən amilləri bir-bir gözdən keçirək. Ət məhsuldarlığına təsir edən amillər arasında birinci cinsdir. Biz ət istiqamətli cinslərin hamısını nəzərdən keçirdik. Cins dedik ki, əsas faktordur ki, sırf birbaşa məhsuldarlığa təsir edir. Ancaq ikinci əsas amil cinsiyyətin təsiridir. Cinsiyyətin təsiri nədir? Erkək heyvanların əti dişilərə nisbətən, yəni ki, daha dadlı, daha keyfiyyət olur. Həm də erkək heyvanların əzələri daha yaxşı inkişaf etdiyindən onların belə deyim, ət çıxarı daha yüksəkdir. Yaşın təsiri. Cavan heyvanların əti yaşlılara nisbətən daha dadlı, daha şirəli, daha incə lifli olur. Amma yaşlandıqca sərt, kobud, qaba lifli olur və bu da onların gec bişməsinə gətirib çıxarır. Köhlük dərəcəsinin təsiri. Köhlük dərəcəsi ümumiyyətlə 3 dərəcə ilə ölçülür. Yüksək, orta və aşağı köhlük dərəcəsi. Köhlük dərəcəsi həm ət çıxarına, həm də ətin keyfiyyətinə birbaşa təsir edən amildir. Köhlük dərəcəsini biz palpasiya üsulundan, yəni əllə yoxlamaqla biz onu təyin edə bilirik. Yəni əllə yoxlamaqla dəraltı pi təbəqəyə baxmaqla biz onu gözəyarı təyin edə bilirik. Daha sonra yemləmənin təsiridir. Yemlənmənin təsiri ətli istiqamətli heyvanlara qüvvəli yemlər daha çox veririk. Məsəl üçün, sürü istiqamətdə sulu şirəli yemlər idi, ancaq bunlarda qüvvəli yemlər daha çoxdur. Bir də var axtalanmanın təsiri. Əgər biz erkək heyvanları ətli istiqamətli yetişdiririksə, mütləq şəkildə onlar axtalanmalıdır. Axtalanmış heyvan sakit və rahat olub, daha tez çəki artımına gətirib çıxarır. Və belə deyim də ki, bir də saxlanma şəraiti mövcuddur. Saxlanma şəraiti heyvanın saxlandığı yer, mühit daima dezinfeksiya olunmalıdır, təmiz olunmalıdır, ventilyasiya düzgün aparılmalıdır, yəni hava axını. Bunların hamısına nəzarət olunduqda, bunlar çünki birbaşa təsir edən amillərdir. İndi biz keçirik əsas artıq biz kəsim texnologiyasına, kəsim necə aparılır, kəsimi hansı üsullarla aparmalı. Ekranı da görürsünüz ki, gəlin birinci nəzər salaq, mal qaranı kəsimdən əvvəl ümumiyyətlə heyvan saxlanılan yerdən kəsimə verilir və bu zaman bütün sanitar, gigiyenik tələblərə riayət olunmalıdır və emal heyvanlar fərqlidir də və ona görə emal prosesində də bir sıra fərqliliklər olacaqdır. Amma ümumi ekranda da gördüyünüz kimi mal qara emalının texnoloji prosesi bax bu ardıcılıqdan ibarətdir. Birinci, belə deyim, başlayırıq keyləşdirmədən. Keyləşdirmə nədir? Keyləşdirməni niyə aparırıq? Məqsəd nədir keyləşdirmədə? Biraz bunun haqqında danışaq. Keyləşdirmə heyvanın rahat qansızlaşması, işçilərin təhlükəsizliyi, kəsimin rahat aparılması üçün gedən bir prosesdir. Keyləşdirmə özü, belə deyim, bir neçə üsulla aparılır. Mexaniki keyləşdirmə, daha sonra elektrik cəriyanı ilə keyləşdirmə, bir də kimyəvi üsulla keyləşdirmə. Deməli, mexaniki keyləşdirmə qılınc, çəkic və atıcı cihazlarla olur, mümkündür. Qılıncla keyləşdirilən zaman qılıncı heyvanın birinci boyun fəqərəsini kələ sümüyü arasında elə bir ki, vurulur qılınc və bu zaman heyvanın onurva beyni pozulur və pis qansızlaşır. Və əgər qılınc uzun sol beynə dəyərsə, artıq birbaşa heyvanın ölümünə, yəni ümumiyyətlə qansızlaşma olmur. Bu üsul
üsuldan o qədər istifadə eləmirik. Digər üsullar olmadıqda biz bu üsula əl atırıq. Yəni ən sonda istifadə olunan üsuldur qılınc vasitəsilə keyləşdirmə. Ümumiyyətlə keyləşdirməni elə aparmaq lazımdır ki, ürək və ağciyər fəaliyyətini dayandırmasın. Əgər ürək və ağciyər fəaliyyətini dayandırarsa, qanslaşma prosesi getmir. Daha sonra çəkici vasitəsilə keyləşdirmə var. Çəkici vasitəsilə keyləşdirmə bu zaman heyvanın alın nahiyəsinə ağır zərbə vurulur. Və bu ağır zərbə zamanı onun belə deyim, beyni sirkələnir və huşunu itirir. Bu üsul çox əlverişlidir. Sadəcə olaraq bu üsuldan ağır olduğu üçün çox istifadə olunmur. Daha sonra biri də var atıcı vasitələrlə. Atıcı vasitələrlə keyləşdirmə üsulu ən çox Amerikada, Avropada ən çox geniş istifadə olunan üsullardan biridir. Sadəcə mexaniki üsulla keyləşdirilən heyvanların əti daha keyfiyyətli olur. Yəni elektrik cəryanı ilə keyləşdirilən heyvanlara nisbətən və elektrik cəryanı ilə keyləşdirmənin təsir müddəti, gərginliyin belə deyək, cəryan gərginliyinin dozası, bunlar hamısı heyvanın fərdi xüsusiyyətindən asılıdır. Bir də var kimyəvi üsulla keyləşdirmə. Kimyəvi üsulla keyləşdirmə adətən belə deyək, donuzları ki, ümumiyyətlə keyləşdirməni iribuynuzlu heyvanlarda aparırıq, çəkisi yuxarı olan heyvanlarda aparırıq. Karbon qazından keyləşdirmə ən çox donuzlara tətbiq olunur və bu zaman qaz qarışığından məsəl ki, 65% karbon qazıdır, 35% isə belə deyək, ümumi hava qarışığıdır. Bələcək dar dəhlizdən və yaxud da ki, belə deyim, hermetik kameradan keçirilir heyvan, 45-50 saniyə saxlanılır və bu zaman dərin bir yuxuya gedir. Bu çox əlverişlidir, sadəcə bunun mənfi tərəfi ondan ibarətdir ki, bu keyləşdirmədə işçilər də karbon qazına məruz qalırlar, ona görə bu bunun mənfi tərəfidir. Bir də var heyvanların hər hansı bir kimyəvi maddələrlə iynə vasitəsilə əzəllərə yeridilməsi, ancaq bu o qədər də sənayedə geniş tətbiqini tapmamışdır. Keyləşdirmə prosesi aparıldıqdan sonra görürsünüz ki, ikinci proses qansızlaşdırmadır. Qansızlaşdırmanı aparmaq üçün boyun birbaşa deşilir, heyvanın boynu, ya yuxu arteriyası, ya boyunduruq venası kəsirlər. Əgər heyvan yarımçıq qansızlaşdırılırsa, onun ət çıxarı artıq olur, amma ət tez xarab olur. Amma bir də deyim ki, məsəl üçün, xarici ölkələrdə qansızlaşdırmanı vakum aparatlarından aparırlar və vakum aparatları tərtəmiz, yəni çirklənməyə gətirib çıxarmır. Qətiyyən çirklənmə olmur. Tamamilə qanı sorur və qanı topluyur və çirklənmə olmur. Qanslaşdırmadan əvvəl adətən qara mala tətbiq olunur. Bu qara malın boyun dərisi kəsilir, qida borusu digər belə deyək də, toxumalardan təmizlənir və bağlanır ki, mədənin möhtəviyyatı tökülməsin. Daha sonra ürək nahiyyəsinə yaxın ən iri damar kəsilir, qansızlaşdırma aparılır. Bir şey qeyd edelim ki, tam qansızlaşdırma prosesini aparmaq istəyiriksə, biz yuxu arteriyasını kəsməliyik. Yəni, yuxu arteriyası kəsilirsə, o zaman qansızlaşdırma tam gelir. Daha sonra qansızlaşdırma, əlbəttə ki, quşlarda digər heyvanların emal texnologiyası biraz fərqlidir. Qanslaşdırmadan sonra artıq başlar, ayaqlar kəsilir, dəri açılır, çıxarılır, daxil orqanlar çıxarılır. Məsəl üçün, hamısına aid olmasa da qaramal və donuzların cəmləyi uzunluğuna kəsilir, tam təmizlənir, ətin keyfiyyəti yoxlanılır, çəkilir və köhlük dərəcəsi təyin edilir. Bax, bu emal prosesini artıq biz bundan tamamlayırıq. Biz bunu qaramalın üzərində göstərdik və deyim ki, məsəl üçün, bu quşlarda biraz fərqlidir. Biz kəsimi apardıqdan sonra, dedik, artıq daxili orqanları da çıxartdıq, yəni tamamilə təmizləndi. Sub məhsullar haqqında biraz danışaq. Sub məhsullar nədir? Sub məhsullar, məsəl üçün, ən çox götürük qaramaldır, davar, qoyun və keçi deməkdir, donuzlardır, quşlardır. Bunların heyvan emaldan sonra heyvan orqanizmindən alınan orqanlarına, daxili orqanlarına və əlavə hissələrinə biz əlavə ət məhsulları və yaxud da ki, sub məhsullar deyirik. Sub məhsullar, belə
deyək, tətbiqinə görə iki yerə bölünür, texniki və yeyinti subməhsullar. Yeyinti subməhsullara aid deyil, məsəl üçün, ayaqdır, quyruqdur, yelindi, mədə, bağırsaq, ürək, acıyər, dalaq, bunlar hamısı yeyinti üçündür. Bir də var texniki. Texnikiyə aiddir, belə deyim, ən çox baş, baş sümükləridir, buynuzdur, buynuz özəyidir, tənasil orqanlardır. Bunlar texniki subməhsullardır. Ümumiyyətlə, subməhsullar sağlam heyvanlardan alınmalıdır və subməhsullar, yəni daxili orqanlar emal olunduqdan sonra mütləq baytar müayinəsindən keçir və dərhal emal olunmalıdır. Selikli subməhsullar 3 saat sonra, digər subməhsullar isə 7 saat ancaq saxlaya bilərik, dərhal o emal olunmalıdır. Əks təqdirdə, məsəl üçün, ən çox qaraciyərdir, böyrəkdir, bunlar tez qaralır, pis iyi verirlər və geri dönüşü olmayan proseslər baş verir bunlarda və buna görə də artıq bunlar emala yararsız olurlar. Sub məhsulların quruluşuna görə isə biz onları 4 yerə bölürük. Biri var yumşaq sub məhsullar, ətli sümüklü sub məhsullar, selikli sub məhsullar və tüklü sub məhsullar. Yumşaq sub məhsullar bayaq saydıqlarımız kimi qaraciyərdir, ürəkdir, ağciyərdir, diafragmadır, məsəl üçün böyrəklərdir, dalaqdır və s. Ətli sümüklü belə sub məhsullara başdır, ancaq başın dərisi, beyni, dili çıxarılmış vəziyyətdə bunlar deməli ətli sümüklüdür, bir də ətli sümüklü quyruq buna aiddir. Daha sonra var, dedik ki, selikli sub məhsullar. Selikli sub məhsullar qara malın və yaxud da donuzun, məsəl üçün, qara malda bilik ki, mədə 4 kameradır. Qara malın işgəmbəsidir, kitabçadır, qursaqdır, bunlar seliklidir. Daha sonra donuzun mədəsidir, bunlar seliklidir. Bir də var tüklü sub məhsullar. Tüklü sub məhsullara isə adətən biz misal göstərə bilərik donuzun, qoyunun, məsəl üçün, dili və beyni çıxarılmış şəkildə, amma dəri üstündədir. Başları, heyvanların başları, ayaqları, bunlar tüklü sub məhsullara aid edilir. Biz sub məhsullar haqqında danışdıq. Ümumiyyətlə, bunlar da tam aid edilib emala. Artıq bunlardan hər hansı bir məhsul hazırlanır. Belə deyim, ümumiyyətlə, artıq kəsim prosesi baş verəndən sonra ət və ət məhsulları çox tez xarab olan bir məhsuldur. Onları biz uzun müddətli saxlaya bilmirik. Bunları məhsulların saxlama müddətini artırmaq üçün biz müxtəlif üsullarla konservləşdirmə aparırıq. Yəni, konservləşdirmə üsulları bilirik ki, çox müxtəlifdir. Konservləşdirmə özü latın sözüdür və saxlamaq deməkdir, saxlamaq mənasındadır. Və konservləşdirməni bu metodlarla aparır. Fiziki, fiziki-kimyəvi, kimyəvi və yaxud da ki, biokimyəvi metodlarla. İndi mən sizə ancaq bir-iki metodu misal çəkəcəm. Fiziki metodla aşağı və yüksək temperaturda məhsulun konservləşdirilməsidir. Aşağı temperaturda, məsələn, ətin soyudulmasıdır və ətin dondurulmasıdır. Ətin soyudulması dedikdə hər ikisi ətin xarab olmasının qarşısındadır, ancaq fərqlər var. Ətin soyudulması mənfi 1 dərəcəyə kimi temperaturu azaldırıq və bu zaman ətin tərkibində heç bir mikroorqanizm məhv olunur. Yəni fermentlər belə deyə aktivliyini o qədər də itirmir. Ancaq bu soyudulma ilə 20 gün biz əti saxlaya bilirik. Ancaq dondurulma zamanı, yəni soyudulmada heç bir ətin tərkibində kimyəvi, biokimyəvi dəyişikliklər baş vermir. Ancaq dondurulma zamanı, belə deyim, artıq onun tərkibində bütün mikroorqanizmlər məhv olur, bütün fermentlər aktivliyini demək olar ki, zəifləyir, itirir. Ancaq mikroorqanizmlərdən bir kif, bir də maya göbələkdir ki, onlar məhv olmurlar və dondurulma zamanı, dondurulma prosesini biz düzgün aparmalıyıq. Çünki dondurulma düzgün aparılmadıqda bilirik ki, dondurulma zamanı o biokimyəvi dəyişikliklər baş verir. Don açıldıqdan sonra ətin keyfiyyəti əvvəlki kimi olmur və dondurma üçün, soyutmaq üçün buzlardan, yeraltı, yerüstü buzxanalardan, aparatlardan istifadə olunur. Daha sonra keçək artıq konservləşdirmə dedikdə, məsəl üçün, konservləşdirməkdən əti uzun müddət saxlamaqdan ötürü biz soyutma və dondurma üsulunu dedik, fiziki üsullardan sayılan, məsəl üçün, digər üsullara da gəlin nəzər salaq, konservləşdirmədə duzlamadır, hissləmədir, konservlərin hazırlanmasıdır, bunlardan da çox istifadə olunur. Belə deyək, ən çox duzlama nədir? Duzlama vasitəsilə biz, belə deyək,
uzun müddətli əti xarab olmadan qoruya bilirik. Məsələn, burada biz götürək duzlayıcı maddələr əlavə edirik ətə. Duzlayıcı maddənin də adından məlum olduğu kimi ilə əsasını xörək duzu təşkil edir. Və bu zaman həm ətə duzlu dad verir, həm də həmçinin bərabər zamanda onu konservləşdirir. Və duzlamanı digər konservləşdirici proseslərlə birgə apardıq da, məsəl üçün hissə vermədir, soyulmadır, məhsul gec xarab olur. Daha sonra bir vaxt hissləmə. Hissləmə konservləşdirmədə hissə verməklə, bunda məsəl üçün ən çox ətirli birləşmələrlə zəngin olan bitkilərdən istifadə olunur. Hansılardır? Palıddır, iri yarpaqlı fıstıqdır, toz ağacıdır, ağca qayındır. Bunlardan və bunların kəpəklərindən istifadə olunur və bu hissləyici tüstü bakterisit xəstəyə malikdir. Bakterisit xəstə nədir? Yəni, bakteriyaların məhvidir. Və hissləyici tüstünün bakterisi təsiri onun tərkibində olan fenol və üzvi turşularla əlaqədərdir, onların hesabına. Hissləmənin özü iki cür olur, isti hissləmə və soyuq hissləmə. İsti hissləmə aparılır 35-500 dərəcədə, 24-12 saatda. Soyuq hissləmə isə adətən çiğ hislənmiş mal ətindən hazırlanmış kalbasalara tətbiq edilir və bunlar aparılır 18-220 dərəcə arasında. Soyuq hissləmə və konservləşdirmə. Bilirik ki, ən çox ət məhsullarını biz, belə deyim, uzun müddətli artıq saxlamaq istəyiriksə, yəni digər, məsəl üçün, məhsulları o qədər də saxlaya bilmirik. Ancaq konservləri biz uzun müddətli saxlamaq mümkündür. Konservlər nədir? Xüsusi emal prosesindən keçmiş və hermetik bankalarda uzun müddətli saxlanan məhsullar konservlər adlanır. Konservlər üçün əsas xam mal biz götürə bilərik. Burada qara maldır, qoyundur, məsəl üçün, quşdur, donuz ətidir və digər sub məhsullardan və əlavə, məsəl üçün, xam mal kimi ədviyyatlardan və s. hazırlanır və ətlə və digər məhsullarla müqayisədə konservlərin qidalıq dəyəri yüksəkdir. Niyə? Çünki onlarda da yeyilməyən, lazım olmayan, tam qidalı olmayan bütün hissələr ayrılır və belə deyim, qidalıq dəyəri daha da yüksəlir. Əgər, məsəl üçün, banka konservlər daha çox istehsal olunur. Çünki, yenə deyirəm, konservləri uzun müddət saxlamaq mümkündür. Və konservlərin, belə deyim, əsas məqsəd konservlərdə biz götürürük, bunlarda əsas proseslər gedir, əvvəlcə qablara doldurulur, daha sonra konservlər hermetik taralara yığılır, müəyyən müddət belə deyək, yüksək temperaturda sterilizə edilir. Nəticədə ətin xarab olmasının qarşısı alınır. Çünki ətin xarab olmasının əsas səbəbi mikroorqanizmlərdir və mikroorqanizmlərin bununla da qarşısı alınır. Və ən çox belə deyək, tənəkə, şüşə, polimer bankalardan istifadə olunur və bu bankalar elə seçilməlidir ki, yüngül olmalıdır, istiliyi yaxşı keçirməlidir, sterilizə şəraitinə tab gətirməlidir, ucuz başa gəlməlidir və ən əsası daxilindəki məhsulun kimyəvi tərkibinə bunlar davamlı olmalıdırlar. Və ən çox deyirik ki, konserv istehsalında çoxlu pili, yəni yağlı donuz və qoyun ətindən istifadə olunmur. Və ticarət müəssisələrində çalışmaq lazımdır ki, konservləri bir ildən artıq saxlamaq olmaz. Bundan əlavə deyim ki, əsas xammal kimi yenə deyirəm, götürülür mal əti, donuz əti və bunlar konservlər özləri çeşidlənir. Xammal kimi istifadə olan maddəyə görə çeşidlənir. Təyinatından asılı olaraq, məsəl üçün var yarım fabrikatlar, birinci və ikinci yemək kimi istifadəyə hazır olan konservlər, qəlyan altı, uşaq, pəhriz yemək üçün istifadə olunan konservlər. Yəni, bunlar hamısı bir-birindən fərqlənir. Daha sonra digər ət məhsullarına biz göstərə bilərik kalbasa məmulatlarıdır. Kalbasa məmulatlarından onlar özdə çeşidlənir. Hissə verilmiş var, yarım hissə verilmiş var, suda bişirilmiş var, sosislərdir və digər məhsullardır. Kalbasaların hazırlanmasında onların ümumiyyətlə kalbasanın bioloji dəyəri yüksəkdir. Nəyə görə? Çünki
tam lazım olmayan, yeyilmeyen bütün hisseler kenarlaştırılır. Kalbasa hazırlanarken kalbasa da ət qiyməsinə əlavə edilir. Əsas demək olar burada domuz piyidir, duzdur, müxtəlif ədviyyatlardır. Daha sonra undur, nişastadır, sarımsaqdır, yumurta melanjıdır. Bunlar əlavə olunur. Texnoloji prosesdən keçirilir. Texnoloji prosesdən keçdikdən sonra bunlar pərdələrə, təbii və suni pərdələrə doldurulur. Pərdələrə doldurduqdan sonra yenidən texnoloji proseslərə gedir. Burada hissə vermə olar və başqa prosesləri biz misal göstərə bilərik. Və burada əsasən biz xam mal kimi kalbasada götürürük qara maldır, donuzdur, quş ətidir, at ətidir. Bunlardan daha çox istifadə olunur. Və kalbasanın qablaşdırılmasına görə, qablaşdırma deyəndə əlbəttə ki, onun pərdəsi nəzərdə tutulur. Qablaşdırılmasına görə kalbasalarda belə deyək, təbii, suni və pərdəsiz kalbasalar olaraq biz onları ayıra bilirik. Daha sonra məsəl üçün bağırsaqlardan da artıq fabrikatlar hazırlanır heyvanın kəsimindən sonra. Bağırsaqların biraz o proses tamamilə biraz fərqlidir. Bağırsaqlar çox tez xarab olunan məhsul olduğuna görə dərhal baytar müayinəsindən keçdikdən, ümumiyyətlə, su məhsulların hamısı mütləq baytar müayinəsindən keçməlidir. Baytar müayinəsindən keçdikdən sonra emala yollanmalıdır və onlardan fabrikatlar hazırlanır. Daha sonra ət məhsullarından qaxaçlardır və digər məhsulları biz misal göstərə bilərik. Ət məhsulları olduqca çeşidləri, növləri, yəni hədsiz çoxdur. Biz onları bir dərsə yəni, deyib çıxara bilmərik. Bugünkü dərsimiz bu qədər. Diqqətinizə görə təşəkkür edirəm.